dolu bir alem təsəvvür edin. Bilirəm, çox çətindir. Ancaq bəzən beynimiz bizi bu cür qəribə suallar ətrafında düşünməyə vadar edir. Məsələn, biz kimik? Hardan gəlmişik? Nəyə xidmət edirik və haraya gedəcəyik? Ora haradır? Dünya nə qədərdir? Biz kainatda təkik? Bu suallar bugünə qədər hələ də öz aktuallığını qoruyub saxlayan və hələ də tam ispat olunmuş cavabını tapmayan mübahisə mövzularıdır. Düzdür, bunlara aid bugünə kimi bir çox tam ispat olunmamış müxtəlif fərziyyələr irəli sürülmüşdür. Bunların içərisindən bu aspektdən söylənilmiş və çoxları tərəfindən də qəbul edilmiş məşhur nəzəriyyə isə Big Bang-dır. Bu nəzəriyyəni dəstəkləyənlər hesab edirlər ki, təqribən 13,8 milyard il bundan əvvəl bütün kainat böyük partlayışla yaranıb və yaşadığımız ulduzlarla dolu kosmos əslində yoxluqdan meydana çıxıb. Bunun səbəbin isə təbii olaraq yoxluğun qeyri-stabil olması ilə bağlayırlar. Bəs bu qeyri-stabillik nə deməkdir? Məsələn, həqiqət dətlər sonsuzdur. Mənfi sonsuzluqdan düz müsbət sonsuzluğa. Hər bir müsbət ədədin mənfi qarşılığı olduğu üçün bütün rəqəmləri toplasaq, əlimizdə sadəcə 0 qalacaq. Çünki bütün rəqəmlər bir-birini yox edəcək. 1 ilə mənfi 1, 2 ilə mənfi 2 və sonsuz proses. Nəticə yoxluq. Düzdür, bu fikir bir qədər qəribə gələ bilər və başqa yaradılış hekayəsi kimi görünə bilər. Ancaq fiziklər bu fikrin fizikanın iki ən böyük nəzəriyyəsinə əsaslandığını müdafiə edirlər. Nisbilik nəzəriyyəsi və kvant mexanikası. Lakin hələ də kainatın necə yaranması və quruluşu haqqında tam ispat olunmuş yekun nəzəriyyə mövcud deyil. Ancaq indi bəşəriyyəti düşündürən yeganə sual bu deyil. Bəs görəsən bu qədər nəhəng, sonsuz və durmadan genişlənməkdə davam edən kainatda həyat olan yeganə planet yerdirmi? Axı bizim planet kimi planetlərdən kosmosda trilyonlarcadır. Necə ola bilər ki, bu qədər planetlərin içərisində yalnızca bizdə mi həyat olsun? Düzdür, bu suallarla bağlı elmə məlum olmayan bir çox əsassız faktlar var. Ancaq mənə elə gəlir ki, bu elə kainatın komponentləri kimi sir olub, elə sir olaraq da qalacaq.